Assalamu alaykum. Əziz həvəskarlarım, hörmətli müsəlmanlar. Artıq müsəlmanların Qurban bayramı bu yaxınlarda oldu və keçdi. Və biz heç bir xristiyanı, nə də heç bir yahudini görmədik ki, onlar özlərini müsəlmanlara oxşatsınlar. Nə də görmədik ki, onlar qurban kəsməkdə, qurbanlıq qoyun almaqda və yaxud da müsəlmanların Həcc ziyarəti Ərəfəsində geyindikləri geyimləri geyinməklə qey özlərini müsəlmanlara oxşatsınlar. Nə də görmədik ki, sosial şəbəkələrdə müsəlmanlara xüsusi təbriklər etsinlər. Nə də görmədik ki, öz profil şəkillərində ə, müsəlmanların Qurban bayramını təbrik edən yazı və şəkillər qoysunlar. Xeyr, bunları görmədik, lakin biz onları öz dinlərinə möhkəm şəkildə sarıldıqlarını gördük. Lakin ə, qəribəsi bu deyil. Qəribə olan isə budur ki, Bəzi müsəlmanlar və yaxud da özlərini islama nisbət edənlər və yaxud da hələ nə olduğunu bilməyənlər görəcəyik ki, 5 aydan sonra başlayacaqlar xristianların, yahudilərin bayramlarını etməyə. Görəcəksiniz ki, onlar Şaxta Baba-nın yanında şəkillər çəkdirirlər. Bəzilərini görəcəksiniz ki, yolka ağacı alıb onu bəzeyirlər. Bəzilərini görəcəksiniz ki, həmin o Noel Baba ilə şəkil çəkdirməkdən ötrü necə canfəşanlıq edirlər və e, xristianları hətta bəzi keşişlərini belə keşişlərinin belə bayramını təbrik edirlər. Lakin onlara deyəndə ki, nə üçün müsəlmanların bayramında bu xristianlar, yahudilər müsəlmanları təbrik edəmirlər? Əksinə öz dinlərinə sarlılar. Buna cavab olmur. Əksinə bəziləri isə deyirlər ki, e, biz onları təbrik edirik. Bu birgə yaşayışdır və sairə kimi sözlər deyirlər. Yaxşı, nə üçün müsəlmanların bayramına gələndə bu birgə yaşayış bəhanəsindən istifadə olunmur? Nə üçün onlar müsəlmanları təbrik etmirlər? Bu qədər müsəlmanların bayramında can fəşanlıq göstərmirlər. Çox təəssüflər olsun ki, həqiqət budur. Bilirsinizmi, əziz həmvətənlərim, əziz müsəlmanlar, Quran-ı Kərimdə belə bir hekayə var. Çoxunuz bəlkə oxumusunuz. Hudud quşunun hekayəsi var, Saba qəbmünün hekayəsi var Qurani-Kərimdə və məlum olduğu kimi Hudud quşu Saba qəbmünün yanından qayıdanda baxmayaraq ki, Saba qəbmü həddən artıq inkişaf etmişdi. Onların şəhərləri olduqca yüksək inkişaf etmiş bir vəziyyətdə idi. Bütün bunlara baxmayaraq Hudud quşu Saba qəbmünün inkişafından danışmır. Hudud quşu Saba qəbmünün dininin pis vəziyyətdə olmasından danışır. Onların Allaha şərik qoşmalarından, onların günəşə səcdə etmələrindən danışır. Və Quran-Kərimdə olan ayət belədir ki: "Və gətduha hə və qəuməha hə yəscudunə lişşams min dûnillâh." Qutfut quşu, bəli, belə deyir. Onların inşaatlarından danışmır. Onların şəhərlərinin çatdığı yüksək inşaat və mədəni səviyyəsindən danışmır. Görün nə deyir? Deyir ki, Mən yəni səvaq qəbmünün başçısını və ə, həmin qəbmü Allahı qoyub başqa ə, yəni Allahı qoyub günəşə səzdə etdiklərini gördüm. Bəli, huthut quşu bunu deyir. Və bu da bizim üçün böyük bir ibrətdir ki, Quran-ı Kərim onların inkişaf səviyyəsinə toxun, yəni ə, işarə versə də, ə, yəni biz bunu bilirik ki, onlar inkişaf etmişlər, lakin huthut quşu qeydəndə onların Yalnız dinlərinin bərbad gündə olmasından, onların Allaha şərik qoşmalarından danışır. Deməli, bəzi insanlarda, hətta bəzi müsəlmanlarda belə görürsən ki, Hudhud -hud quşunun tövhidə, Allahın təkliyinə və ahdaniyyətinə verdiyi əhəmiyyət qədər onlar Allahın dininə bu qədər əhəmiyyət vermirlər. Görürsən ki, başqalarının dinini, bayramlarını qeyd edirlər, heç bunun fərqində də deyillər, lakin öz bayramlarını heç bucür qeyd etmirlər. Nə də öz övladlarına bu bayramları bu qədər canfaşanlıqla keçirmirlər, nə də özləri üçün. Bəzi insanların halı nəyə bənzəyir? Əziz müsəlmanlar, onlar məsələn Avropaya getsinlər, bir qədər qalsınlar, sonra qayıtsınlar, başlayacaqlar öz dinlərini təhqir etməyə, Avropa ilə fəxr etməyə, sonra başlayacaqlar öz ölkələrini hətta təhqir etməyə öz dinlərini də dedik ki, təhqir edəcəklər, dinlərini aşağılayacaqlar və bu geriliyin səbəbini öz özlərində görəcəklər. Yəni öz dinlərində görəcəklər. Halbuki bu e, bəzi insanların halı nəyə bənzəyir? O insanlar ki, yəni e, bir köpəyi, yəni misal çəkir, köpəyin sə sədaqətli, sadiq olması, vəfalı olmasına misal çəkir, lakin köpəyin ancaq köpəyin itin hürmətini özünə örnək götürür. Və doğrudan da necə qəribədir ki, Avropa kimi bir yerin sənayesinin, e, iqtisadiyyatının inkişafını özlərinə e, nümunə götürmək əvəzinə bu şeylərdən danışsalar da, onların sənayesi və iqtisadiyyatına danışsalar da, təəssürfər olsun ki, bəzi insanlar onların yalnız pis əxlaqını özünə nümunə götürürlər. Danışmaqla da quru quru sözlərlə iş bitmir. E, və dedik ki, həqiqətən də Bu çox pis bir durum və acınacaqlı bir durumdur. Başqalarının inşafına vurulursan, lakin onların yalnız pis əxlaqını götürürsən. Başqalarının bayramlarını canfəşanlıqla qeyd edirsən, amma inşafda sənayədə, iqtisadiyyatda olan məsələləri görməməzdikdən gəlirsən. Sonda isə onu da demək istəyirəm ki, necə də pisdir o qovumun halı ki, onlar dünya həyatında, dünya yaşayışında özlərini kafirlərə oxşatmağa çalışırlar. Lakin axirəti cənnəti istəməkdə, cənnətdə özlərini peyğəmbərlərin dərəcəsində təsəvvür edirlər və bunu istəyirlər. Allahdan istirəm ki, xalqımızı hidayət eləsin, bizə həqiqətləri görməyi, haqqı görməyi müvəffəq etsin. Sallallahu alayhi və səlləm.